Rusya Xarici İşlər Nazirliyi bəyanat verir ki, ümid edir ki, Bakı ilə İrəvan siyasi iradə nümayiş etdirəcək. Bunlardan soruşmaq lazımdır ki, ay ağıllı, siz üzərinə götürdüyünüz öhdəliyi yerinə yetirdiniz ki, indi siz Azərbaycana yol göstərirsiniz ki, bu nə bilim tərəflər arasında gərginliyin artmasına, Fransa oradan bir tərəfdən bəyanat verir, sülh müqaviləsinə maneçilik törədəcək, Amerikası oradan nə bilim yol verilməzdi. Bunlar özlərini nə sayırlar, Afət xanım? Azərbaycan diplomatiyası nə qədər ki dişsiz olacaq, biz bu həmişə də belə bizim üstümüzə hücumların şahidi olacaq. İndi orada nəzarət buraxılış məntəqəsi qoyulub. Hələ bizim ağır günlərimiz dünəndən başlayıb, bugündən arta-arta gedəcək. Yəni Dövlət Sərhəd Xidmətinin əsker və zabitləri çox böyük iş görüblər, amma onlar üçün ən böyük təhlükə bundan sonra başlayacaq. Özdə Dövlət Sərhəd Xidmətinin spesifikası biraz fərqlidir Müdafiə Nazirliyindən. Ona görə də mən düşünürəm ki, dəyərli Elçin Quliyevin komandası, yəni Dövlət Sərhəd Xidməti və sərhəd qoşunları üzərinə düşən işi yüksək səviyyədə yerinə yetirəcək. Orada mənim dünənləri açmayan məqamlar oldu. Azərbaycan Xarici İşlər Nazirliyi özünü yenə də günahkar şagird kimi aparmağa başlayıb. Rusiya sülh məramları ilə əlaqəli şəkildə, başa düşmürəm, bizim başımıza oyunu gətirən indiyə qədər Rusiya sülh məramları deyildi. İndi yenə də siz onlara o şəraiti yaratmaq istəyirsiniz ki, kərvansaraylar kimi dövlət sərhədinə nə istəyirsiniz, gətirin, aparın. Elə şey olmamalıdır. Mən düşünürəm ki, yəqin ki, bizim rəhbərlik bu dəfə o indiyə qədər yol verdiyi səhvləri təkrarlamayacaq. Biz niyə Rusiya sülh məramlarının avtomobili yoxlamamalıyıq? Aeroporta VIP qonaqlar gəlir, nümayəndə heyətləri gəlir, biri deputatdır, biri nə bilim nazirdir. Hətta onlar da yoxlama məntəqəsində indi hərə öz, necə deyərlər, koridoru ilə ölkə ərazisinə daxil olur. O söz üçünüm, Azərbaycan-Ermənistan sərhədində, yəni o Həkəri çayı üzərində qurulmuş o posta istənilən avtomobil, istənilən şəxs, vəzifəli, vəzifəsiz, sadə erməni, nə bilim, varlı erməni yoxlanılmalıdır. Əlbəttə ki, dünəndən separatçılar çox narahatdırlar, narahat olmalıdırlar. Fakti olaraq, onlar bugünləri kapqandadırlar. Yəni, onların harasa rahat şəkildə gedib gəlmək, haradansa təlimat almaq imkanları məhdudlaşıb. Yəni, fiziki cəhətdən, belə deyək də, o canlı təmaslar. İndi aydın məsələdir ki, mobil rabitə vasitəsilə və yaxud da ki, Rusiya bədməramları vasitəsilə onlar müəyyən tapışıqları alacaqlar və o tapışıqları yerinə yetirmək üçün bir hərəkətə keçəcəklər. 2 il, 6 aydan çox Azərbaycan dövləti dözdü. İndi Rusiya başlayıb ki, nə bilim, Peskovu oradan başlayıb, Bakı, İrəvan, Moskva arasında razılaşmaların icrası davam etdiriləcək. Bundan soruşmaq lazımdır, alqaş yığınağı. Siz indiyə qədər nə inədiniz ki, ortaya bir iş qoydunuz ki, indi deyirsiniz ki, bundan sonra da razılaşmaların icrası davam etdiriləcək. Ən əsası yerinə yetirilmədi. Post niyə orada qoyuldu? Əgər orada silahlı erməni insanları olmasaydı, separatçılar olmasaydı, Azərbaycan orada postu niyə qoyurdu? Gedərdilər də, gələrdilər də. Postu ona görə qoydular ki, indiyə qədər martın 5-də 2 hərbi qulluqçumuz şəhid oldu, biri yaralandı. Rusiya bunun üstündən sükutla keçdi. Aprelin 11-də təxribat oldu, Rusiya bunun üzərindən deməli sükutla keçdi. İndi həmin o yaramaz erməninin idarəsinə sual vermək lazımdır Rusiya Xarici İşlər Nazirliyinə. Göstərin görək ki, harada siz qeyd eləmişsiniz ki, bu son vaxtlar tərəflər arasında baş verən o, nə bilim, hər iki tərəfdən insan itkiləri. Sənin rəsmi saytında, Rusiya sülh məramlarının saytında o itkilər göstərilir. Bunlar bilirsiniz, indi biznesləri, artıq biznesləri, belə deyək, başa çatır. Volkov və Vəlki kimi avtomobillərlə nə istəsə, nə aparıb, nə gətirmək imkanı olmayacaq, ona görə əl-ayağa düşüblər. Amma Azərbaycan, yenə də deyirəm, bundan əvvəl bıraxdığı səhvləri əgər yol verəcəksə, ki fayda. Əgər Dövlət Sərhəd Xidməti orada, inanmıram mən, hərçən bütün generallar arasında, mən indi burada kimisə fərqləndirmək istəmirəm, Elçin Quliyevin Rus generalları ilə, yəni o təmaslarında biraz fərqli davranış görmüşəm. Yəni onlarla bərabər, onlarla belə deyilir, lazım gələndə onları yerində oturdurmaq kimi hərəkətlərini görmüşəm. Ona görə mən ümid edirəm ki, Dövlət Sərhəd Xidməti onlara həvalə olunmuş işi
Yani özü, yani kimdense icazə almaq məsələsi yox. Özü bildiyi qədər, yani Azərbaycanın milli maraqlarını, dövləti maraqlarını, təhlükəsizliyini qorumaq şərtiylə yerinə yetirəcək Afət xanım. Buyurun Afət xanım. Və burada Rusiya sülh məramlılarının fəaliyyəti də istər-istəməz cəmiyyətdə sual doğurur və bildirirlər ki, əgər Rusiya hərbçiləri də orada olacaqlarsa, onlar da fəaliyyət göstərəcəklərsə həmin postda, bu zaman yenə də heç nə görməyəcəyik, yəni bu dəyişiklik olmayacaq. Hər halda cəmiyyətdən gələn fikirlər də Rusiyaya hərbçilərinə inamsızlıqdır və belə olan təqdirdə hansı addımlar atıla bilər? Siz elə dediniz, yəni sülh məramlılarının da maşını yoxlansın, amma buna şərait yaradılacaq mı? Yəni orada əgər birgə fəaliyyətdən söhbət gedirsə. O postda bir nəfər Rus əskəri də olmayacaq. O Dövlət Sərhəd Xidmətinin postudur. Sadəcə olaraq ölkə ərazisinə daxil olacaq avtomobillər və yaxud da şəxslərlə bağlı Rusiya tərəfinə məlumat veriləcək ki, tutaq ki, bu Şuşaya gedir, tutaq ki, bu Xankəndinə gedir. Elə bir belə deyək, əlaqədən söhbət gedir. Amma Rusiya əskərləri ilə Azərbaycan əskərlərinin Dövlət Sərhəd Xidmətinin bir yerdə postda durması heç bir sənəddə nəzərdə tutulmur. Belə bir absurd şey ola bilməz. Olacağı təqdirdə vallahi yenə də deyirəm, gəlin özümüzü aldatmayaq. Əgər bu oyundursa, hamımıza izah eləsinlər, oyundur. Çünki yadınıza gəlir o təzə yol açılanda, Laçın deməli Xankəndi yolu açılanda biz deyirdik ki, mən hətta sizin evinizdə qonaq olanda deyirdim ki, orada Dövlət Sərhəd Xidmətinin postunun qoyulması nəzərdə tutulur. Bu görün nə qədər müddət bundan əvvəl idi. Biz o postu qoymadıq. Görün Afət xanım üstündən nə qədər vaxt keçdi. Mən sizin studiyanızda qonaq olanda da Skype vasitəsilə də elə digər qonaqlar da biz deyirdik. Biz bəzən vaxtı fövtə veririk də, bilirsiniz, vaxtı itiririk, sonra deyirik ki, ay, niyə belə oldu, oy, niyə belə oldu. Qardaş, ay, oy eləməməkdən ötürü, af, uf eləməməkdən ötürü vaxtında doğru, düzgün qərar vermək lazım idi. Ona görə də deyirəm ki, o posta bir dənə İvanın ayağı olmamalı idi. O qarşılıqlı əlaqə o deməkdir ki, Azərbaycan ərazisində gələcək avtomobillərlə bağlı Rusiya tərəfinə yəqin ki, məlumat veriləcək. Amma posta yox, İvan gəlib dayanacaq mənim Azərbaycan sərhədçimin yanında, o deyəcək ki, ala, davay, bunu buraxaq, onu buraxmayaq, elə şey mümkün deyil. Mən elə bir şeyi tarixdə görməmişim. Və yenə də deyirəm ki, bildiyim qədər, yəni orada ümumiyyətlə, yəni dünən bugün səsləndirilən xəbərlərdə də elə bir şey görməmişəm ki, həmin o nəzarət buraxılış məntəqəsində Rusiya bədməramlıları olacaq. Əgər Rusiya sülməramlıları adı altında olan o bandit dəstəsi orada olacaqsa, heç o posta ehtiyacı yox idi ki. Biz əskər və zabitlərimizi niyə bir abırçı vəziyyətə qoyuruq? Orada bizim Dövlət Sərhəd Xidmətinin əskərləri olacaq. Orada nəzarəti onlar həyata keçirəcək. Əgər etimad olsaydı Ruslara, elə biz indiyə qədər etimad göstərmişdik də, heç bir halda mən yenə də deyirəm, mən buradan elə bir Azərbaycan vətəndaşı olaraq, ehtiyatda olan bir polkovnik olaraq qəti etirazımı bildirirəm ki, heç bir halda Ruslar orada, heç ayağının tozu orada yaxın gəlməməlidir o bizim nəzarət buraxılış məntəqəmizə. Çünki harada ki, onların o murdar sifətləri, nəfəsləri var, orada heç vaxt haqq ədalət olmayıb, heç vaxt orada, belə deyək də, o qaydalara əməl olunmayıb. Onları oradan iki qovan kimi qovmaq lazımdır. İndi baxarsınız, qısa bir müddətdə başqa yollar axtaracaqlar. Həm orada təxribatlar olacaq, həm o posta erməni tərəfdən atəşlər olacaq, həm bizim sərhədçilərimiz olan mövqələrimizdə narahatçılıqlar olacaq. Bunu da hamısı eləyən o yaramaz Rus bandası olacaq. Artıq dünəndən başlayıblar, gözləmirdilər axı. Gözləmirdilər deyə yerdə prinsip etibarına biz yenə də özümüzü uzunlaşdırırıq. Ekspertlər başlayırlar, deputatlar dünəndən bir-biriyle basa bastı. Bu deputat onu sıxır, o deputat bunu sıxır. Əla, diplomatiyamızın uğuru, nə bilim, qələbəmiz. Xayiş eləm, oturun yerinizdə. Xayiş eləm sizdən, oturun yerinizdə. Diplomatiyamızın qələbəsi. Diplomatiyanın qələbəsi onda olardı ki, siz Rusiyadan tələb eləyərdiniz ki, üzərinizə düşən öhdəliyi yerinə yetin. Ölkə daxilində bunlar hamısı, belə deyilir, geyimli, keçimli deputat Znaçokun da, o nişanın da taxıb, Koroğlunun atı kimi çapırlar. Amma Rusdan soruşmaqdan, tələb eləməkdən, Fransadan tələb eləməkdən, Amerikadan tələb eləməklərdən bunlara gərək icazə verilsin. Dünəndən baxıram, artıq 5-6 deputat biri canlı yayım açır, biri nə bilim gecə saatlarında bəyanat verir. Haradaydınız siz indiyə qədər? Niyə siz Rusdan tələb eləmirsiniz ki, onlar üzərinə götürdüyü öhdəliyi yerinə yetirsin və ölən o hərbi qulluqçulara görə sizin vicdanınız sızlayır?
Mənim buradan parlamentin spikeri Vyacheslav Volodina Rusa məktub yazır ki, sənin orada deputatın nə bilim başından yekə qələt edir. Halbuki dünənləri oradan Leningraddan gəlirdin, yerində deyirdin ki, qardaş Rusiya orada əskərlərin yaramazlığına məşğul bu. Post orada Azərbaycanındır, orada heç bir Rus əskəri olmamalıdır və mən ümid edirəm ki, olmayacaq. Yox, əgər olacaqsa bizim dövlət sərhədimizdə. Biz onda ermənilərdən nə ilə fərqlənirik ki? Erməninin də sərhədini Rus qoruyur. Bizim də əgər sərhədimizi Rus qoruyacaqsa, vallahi heç orada dövlət sərhəd xidmətinin əskərlərinə ehtiyac mən görmürəm. Uşaqları heç incitmək də lazımdır. Amma bildiyim qədər Azərbaycan bu dəfə artıq belə deyək də qərarını verib, hər halda bu qərarın davamı gəlməlidir. Daha uğurlu gəlməlidir, daha yaxşı gəlməlidir. Hər halda Afət xanım, mən buna ümid etmək istəyirəm və güman edirəm ki, biz əvvəlki kobud səhvlərimizi bir daha təkrar eləməyəcəyik.